Euzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. Velhamdülillahi rabbil alamin ve salatu vesselamu ala seyyidina ve nebiyyina Muhammedin ve alihi tayyibin tahirin. Biz danışdıq ki, gəldik çatdıq həqiqət-i məcaz. Yəni nə? Yəni biz bir dənə ləfz, bir dənə mənada istifadə olunur, görürük. Sadəcə bilmirik həmin o mənada ki, bunlar istifadə edir. Onun həqiqi mənası yoxsa məcazi mənasıdır. Aydın oldu? Məsələn, görürük ki, cəmaət meşədə ki, heyvanı ki, görür gəzir, vəhşi heyvan. Ona deyirlər şir. Ona şir deyirlər. Şək eləyir, görürsən, şir onun həqiqi mənasıdır, yoxsa bəlkə məcazi mənasıdır. Ola bilsin, məcazi də istifadə eləsinlər də. Bunun üçün əlamətlər lazımdır. Biri təbadur idi, keçdi. Təbadur budur ki, zehin eşidən kimi dərhal ona gedir qərinəsiz. Min haqqdır ləfz özündən. Növbəti həmdir. Dedik ki, həmlə girməmişdən və bir dənə diqqət edək. Biz məntiqdə oxuduq ki, həml iki cürədir. Bir həml əvvəli zatı var. Həml əvvəli zatı budur ki, həm mövzu. Mövzu ora baxın, birinci tərəf var. Həm mövzu, həm məhmul. Bunlar buradakı deyir mövzuya. Usulda oxuduğumuz mövzudur, o ləfz deyil. Məntiqdə oxuduğumuz mövzudur. Usulda oxuduğumuz mövzu dər müqabili mövzunun ləhdir. Ondan danışmırıq. Vəzdə, ondan da. Bu ki, mövzunun müqabilində məhmuldur. Bu məntiqdə oxumusunuz bunu. Həmin o qəziyyənin tərəfləridir. Qəziyyə var idi o. Mövzu var, məhmul var. Düzdür? Dedik həml. Bunlar mövzu məhmul olanda həml edir də. Hər bir dəfə zatidir. Zatı yəni nə? Həm mövzusu, həm məhmul, məfhum baxımından eyni şeydirlər. Yaxşı, məfhum baxımından eyni şeydirsə, bax, onu niyə həml edirsən? Axı biz həml eləmək budur ki, huviyyət düzəldirik. Yəni, bir şeyin özünü edirik. Onu onun üçün sabit edirik. Deyirik ki, yəni, o odur. Sən ki, sən Zeyd alimdir, deyirsən ki, Zeyd alimdir. Yəni, Zeyddə alimlik var, huviyyətdir. Əgər bunların məfhumları ikisi eyni şeydirsə, nəyi huvu edirsən? Nəyi deyirsən, bu odur? Eynə buna baxsanız, buna bax. Deyirsən ki, Seyyid Mahmud Seyyid Mahmuddur. Bax, burada həmildə fayda yoxdur ki. Axı, həmil ki, burada bir fayda oldu. Başa düşdün? Mən deyirəm, Seyyid Mahmud Seyyid Mahmuddur. Nə mənası var? Huviyyət. Huviyyətə görə bir dənə fərqli cəhətlər olsun ki, sən deyirsən, bu budur da. Və illər onun özünə həml eləməzlər. Fərqli cəhət adlanır. Yox. Bunu ona demək, onu bunu demək həmildir. Amma həmlin şərti budur ki, fərqli cəhət olmalı ki, deməsən bu odur da. Həmçində oxşar cəhət olmalı ki, bir cəhətdən deməsən odur. Bəs xülasə, və həml zatı idi. Həml zatı əvvəl buna deyirlər ki, həm mövzu, həm məhmul, məna cəhətindən, məfhum cəhətdən eyni mənanı ifadə eləsinlər. Axı, eyni mənanı ifadəsi, bəs niyə həml ediyor? Həml, icmal və təfsildə bunların fərqləri var. Yəni nə? İnsan həmin o heyvanın natiqdir, heç fərqi yoxdur. Əsəd fərz eləyək. Həmin o heyvanın müftərisdir, heç fərqi yoxdur. Fərqlər haradadır, nədir? Biri icmal şəkildədir, biri təfsir şəkildədir. İnsan icmal şəkildədir, heyvanın müftəri, heyvanın natiq geniş şəkildədir, təfsiridir. Əsəd icmal şəkildədir, xülasə şəkildədir, heyvanın müftəri geniş şəkildədir. Buna deyir həml əvvəli. Həml əvvəli zatı budur ki, həm məhmul, həm mövzu, məfhum etibarına, məna etibarına ikisi də eyni şeydir. Amma icmal təfsirləri var. Bir də var bizim həml şaiyə. Həmin şayi buna yanılır, yəni yayılmış həmildir. Yəni cəmaət arasında adından bu cürə həml edirlər. Sinaatda, yəni elmlərdə bu cürə həmildən istifadə edirlər. O nədir? Mövzu və məhmul məna baxımından eyni şey deyirlər. Misal var, birinci misal odur. Zeyd var, Zeyd. Mohsin var, Mohsin. Sənin oğlun. Mohsin. Mohsinin bir dənə mənası var. İstəyirəm deyəm, Mohsin Seyddir. Həml edirəm də. Seyddir, məfhumu da bir dənə məfhumdur. Məfhum-ı Mohsin, mənay Mohsin bir şeydir. Öz-özünə təkdir baxına. Seyddir, məfhumu bir şeydir. Başqa bir şeylərdir. Amma həml edilən Mohsin Seyddir. Başa düşdün? Burada bunlar, düzdür, mənaları eynidir. Amma vücud xarici çöldə bir dənədir. Xaricdə müstəqil bir dənədir. Xaricdə çöldə Mohsin Seyddən ayrı bir şeydir. Seyd həmin Mohsindir. Mohsin həmin Seyd çöldə. Amma məfhumları nədir? Müxtəlifdir. Onun həmin şəyi. Biz ki, burada həmildən danışırıq, həml şaidən danışmırıq. Həml əvvəl. Niyə? Biz istəyirik ki, vəzi tapar. Yəni, mövzunun ləhini tapar. Mənanı tapar.
Məna da o həmlə əvvəlin o yəni huviyyətlə. Yəni bu odur. Məfhumları eynidirsə biləcək ki, onun mövzun ləhidir. Bəs onda biz burada həmlə əvvəldən danışırıq. Mətləb vazih oldu. O da necədir belə bilirsən. Vaxt ki sən eşitdin, görürsən cəmaət arasında yayılıb deyirlər ki, qardaş, bir dənə heyvan ki görür, yırtıcı heyvan ki var çöldə, meşədə, tükləri var başı belə həmçinə, ağzı belə açır zad deyir. Hamısı ona şir deyir. Hamısı ona əsəd deyir. Hə? Düzdür, hamısı ona nə deyir? Əsəd deyir. Düz? Sən istəyən biləsən ki, bu əsəd ki mənası onun həqiqi, əsəd deyirəm, o şir ki var, heyvana müftəris olan şir. Onun həqiqi mənası deyirsə, məcazi mənasıdır. Başda həml edirsən. Deyirsən ki, əsəd heyvanın müftəris. Görə bu həml düzdür yoxsa yox. Yəni həmin o mənayı məşkuk ki var, şək yerdə o məna o mövzu nəqli yoxsa, yəni heyvanın müftəris olmayı məhmul qərar versən. Məhmul yəni bu yanda. Deyirsən əsəd heyvan müftəris. Gör bu cürə həm cəmiyyət arasında düzdür. Görür, hə, düz gəlir. Əsəd heyvan müftəris bari düzdür. Yəni qəziyyə sadiqədir, düzdür qəziyyə. Həmin düzdür. Məcazı necə başa düşək? Gör səlb elə, gör səlb eləyə bilirsən ondan. Səlb eləyə bilirsən ondan. Yəni səhhət səlb olsa məcazdır. Səhhət səlb olmasa məcazdır. Gör deyə bilərsən ki, heyvan müftəris əsəd deyil. Əsəd heyvan müftəris deyil. Görsən ki, demirlərsə belə, demirlər, olmur. Səlb eləmə olmur. Bəs onda bu nə oldu? Demək ki, heyvan müftəris həqiqi mənasıdır. Hə, amma gəl indi bunu kimdə tətbiq eləyək? Gəl indi bunu insana tətbiq eləyək. Görək. Əsəd insana deyirlər. Məsələn, insanı tərbiyə edən heyvan natiqdir məsələn. İnsan ki məqsədi, insan nə məqsədi? Rəzulu şuzadır. Görək demək olur ki, əsəd heyvanın natiqdir. Bəzən görsən demək olur. Çünki o şey cəhətdən baxsanda şücaətli kişi cəhətdən baxmır. Amma sual, görək bu cürə demək düz olur. Yəni görək bu da qələtdir. Əsəd heyvanı natiq deyil. Qələtdir bu söz. Qələt deyir ki, bəs onda səlb eləyə bildin ondan. Bəs onda heyvanın natiqdən əsədə səlb eləyə bilirik. Bəs onda bu məcaz imiş, məcazi mənası. Amma həqiqi mənası olanda həmin səhih olduğu kimi səlb eləmək olmur. Bəs həqiqətdə məcaz bu cürə bəyan olundu. Həqiqət məcaz həmin səhihdir, səlb də mümkündür, həqiqi mənadır. Məcazda da həml eləyə bilir, amma səlb eləyə bilsə demək məcazdır. Mətləb vazih oldu. İndi bunu biz burada tətbiq edəcəyik. Bu dərs başqa sualınız var? Bir dənə səlb də deyəlim. Şeyi bildiniz, həmlə bildiniz hansı surə idi? Səlb necədir? Bax, bir dənə həmlə eləyək o həqiqi mənada. Deyirəm ki, əsəd heyvan müftərisdir. Düzdür? Əsəd heyvan. Bu cürə həml düzdür. Görək bunda səlb də bu. Səlb yəni o həmlə səlb etsən. Əsəd heyvan müftəris deyil. Əsəd yırtıcı heyvan deyil. Şir yırtıcı heyvan deyil. Bu cürə səlb eləyə bilirsən ondan. Eləyə bilmirsən ki, bəs onda deməmiş ki, heyvan müftəris, yırtıcı heyvan olmaq əsədin həqiqi mənasıymış, mövzunla heymiş. Başa düşdün? Həm səhih oldu, həm də səlb eləyə bilmədik. Düzdür? Amma bir dənə fərz edəcək, indi bir dənə bir şey görə ki, orada səlb eləmə mümkün olur, demək onun həqiqi mənasıdır. Misal, məsələn, şir həmin o heyvanın natiqdir. Şücaətlıq cəhətindən bax. Düzdür bu cürə həm? Niyə? Bəzi şücaətli insanlara əsəd deyirlər də insanlar arasında. Deyirlər də düzdür yoxsa yox. Bəs ona deyə bilərsən bir cəhətdən ki, əsəd, yəni şir heyvanın natiqdir. Heyvan. Abar, indi bura bax, indi ona səlb edirik. Əsəd heyvanın natiq deyil. Bu cürə də deyə bilərik. Səlbimiz düzdür. Əsəd heyvanın natiq deyil. Ona həml elədiyimiz məcazdır. Səlb eləyə bilirsənsə, demək onun həqiqi mənasıdır ki, ondan səlb eləyə bildir həmin mənanı. Allah bildir həmin mənanı. Bir şeydə ki, həml eləyə bilirsən və həmçində səlb eləyə bilmirsənsə, onu həmin o mənanı ondan həqiqidir. Həml eləsə, amma səlb də eləyə bilirsən, o məcazdır. Bunu demək istəyir kulli mətləb. Getdik mətn oxuyuruq. Yaxşı. Səhhətul həml və səlb. Yəni, səhhətul həml bu həqiqinin mənasıdır. Səhhətü səlb vav ətftora. Səhhətü səlb isə nəyin mənasıdır? Məcaz ələt etmək üçün. Həqiqi. Ağa, səhhətül həml həqiqinindir, səhhətü səlb də məcazinindir. İnnə səhhətül həml
Dəlilun əla ənəl mövdu'əl varidə fil kəlam qəd vudiə lil məhmul. Tələsmə. Həqiqətən də həmlin düzgünlüyü dəlildir ki, əlamətdir ki, nişanədir ki, əla ənəl mövzu ki var varid olub kəlamda, o ki mövzu ki var kəlamda varid olub, məsələn əsəd, ora baxın, məsələn insan varid olub kəlamda, qəd vudiə, vəz olunub, bura bax, həmin o məhmulsun, baxın, məhmullar da heyvan-ı muftəriz, deməm ki, onca vəz olunub. Aydın oldu ağaca? Buradan söz ki deyirəm, mövzudan məqsəd, usulda oxumuz mövzu dər müqabili mövzun ləh deyir ha. Məntiqdəki mövzu şeydən naşib, məhmuldan. Niyə? Çünki həmil məsələsi məntiq bəhsidir. Həmil, səhət, həmsəl. Aydın oldu? Kəma necə ki, ənə səhhəti səlb, necə ki, səlbin, nəfiləməyin, yəni ayırmağın düzgünlüyü dəlildir ki, əla ədəmi vəz-i həmin o mövzu lil məhmuldur. Qaytardımaz şeylə zəmirə. Vəz-ihi, hi qaydır şeyə. Hi qaydır. Yox, ləhu qaydır məhmula. Məhu, hi isə qaydır mövzuya. Necə ki, səlb eləməyin düzgünlüyü dəlildir ki, vəz olunmayıb o mövzu, yəni əsəd, həmin o məhmul üçün, həmin o heyvanı müftəris üçün. Ağa, diqqət elə mənim sözümə. Diqqət elə, ora bax, diqqət elə. Necə ki, dəlildir ki, səlbin düzgünlüyü, dəlildir ki, vəz olunmayıb o mövzu, yəni əsəd, həmin o məhmul üçün, yəni heyvanı müftəris üçün, məsələm üçün. Fərz elə, deyəm misalı. Tavzih verir, ənəl həmlə əla qismin. Həml iki qismdir. Əl-əvvəl, əl-həmlul əvvəliyyi zati. Birinci həmlə əvvəli zat. Bu məntiqdir artıq, bizim bəsimizə aiddir. İstəyir demək ki, burada bizim həmlimiz həmli zatı olacaq, şahidir. Və huvə ma izə kanəl məhmul nəfsəl mövzu, məfhumən. Ağacan, həmlə əvvəli odur ki, bizim məhmulumuz, yəni heyvanı müftərizimiz ki var, burada misalda, eyni ilə o mövzumuzdur, yəni əsəddir. Məfhum baxımından, məna baxımından eynidir. Bi-ən yəkuna ma yufhamu min əhədihima nəfsi ma yufhamu minəl-axir. Bu cürə ki, onların birindən başa düşdüyümüz eyni ilə obrusundan başa düşdüyümüzdür. Heyvan-ı müftərisdən nə başa düşsən? Əsəddən başa düşsən, əsəddən nə başa düşsən? Heyvan-ı müftərisdən başa düşsən. Əhədihima qadir məhvunla mövzudur, hə? Bəli, əlbəttə ki. Aydın oldu ağa? Əlbəttə ki, fərq bəs onda hardadır? Mənaları eynicə, fərq bəs onda harda olacaq? Mə ixtilafı beynəhima fil icmal və təfsil. Fərq isə bunların arasında həmli zatidə. Bura bax, təfsil və icmaldadır. Ora baxın. Mövzu əsəddir, xülasədir, icmalıdır. Heyvan müftəris isə genişdir. Və icmali yəni mənası? Məntiqdə icmal, təfsil biri qısadır, xülasə yəni biri məsələn qapalı danışıb, bağlı danışıb. Yox, icmalı yox, icmal. İcmali nədir? İcmal yəni qapalı. İcmali da. Məsələn, danışıq, icmalı vəsfdir artıq. Sən ona görə bir şey üçün vəsf. Nəyə icmal? Kəlam icmalıdır, elm icmalıdır, pul icmalıdır, feil icmalıdır. İcmal, o qapalı olmaq deməkdir. Heyvan-ı müftəris isə geniş şəkildədir, məsələn üçün. Yox, burada yəni bağlı da, yəni burada təfsilin müqabilində, təfsilin yəni nə? Geniş. Genişin müqabilində nə olacaq? Hər bir şey. Salınmış. Aferin, öyle baş. Kama izə qulna. Necə ki biz desək. Əl-əsadu heyvanın müftəris. Əsəd burada nədir? Mövzudur. Heyvan-ı müftəris də burada nədir? Məhmuldur. Əsəd həmin heyvan müftərisdir. Heyvan müftəris həmin əsəddir. Biri sadəcə mücməldir, biri isə nədir? Biri isə müfəssəldir. Vəl insan heyvanın adı, 2 dənə misal vurmuşdu, bunlar birində yəni. Yaxşı. Burada cümlələrdə sözlər var ha. Demirəm, başınızın qatmasın. Kitab haqqında isə deyirik, bəsdir, başımızı qatışdırmayın. Əl-thani əl-həml şai sinai. Şai yəni yayılmış. Sinai yəni sinaətdə, elmlərdə, zatlarda bundan istifadə edir. Bu cür həmllərdən istifadə edir. Adətən elmlərdə var ha. Bütün elmlər, fizika, kimya, zatda ki, bir şey həmllərdən ki, fərd olaraq baxırlar, söhbət edirlər. Sinai yəni fərd. Yox, sinaətdəndir, sənət sözündəndir. Sənət. Yəni elm, o sənət elmlər, təcrübə elmlər zatlarda ondan şai yəni yayılmış. Yəni bu cürə yayılır. Şai sinai.
Və huve ma izə kanəl mövzu müğayirən lil məhmul fil məfhum. Ağa burada diqqət edin, yuxarıdakı vurduğu misal var, birinci misal. Zeyd var ha, mövzudur. Alim ki var ha, məhmuldur. Onlar məna cəhətindən fərqli şeylərdir, özü özlüyündə, əlahidə, özü özlüyündə. Amma fərd olaraq xaricdə fərd olaraq bir dənə şey görürük biz. Amma və müttəhidlər məəhu, yəni məəl məhmul ya məəl mövzu ikisi də fərq yoxdur, fil xaric. Aydın oldu? Mövzu, yəni müttəhidən mövzu məəl məhmul fil xaric. Kama izə qulna Zeydun insan. Ağacan, Zeyd var ha, Zeyd öz-özlüyündə. Başqa bir mənadır, insan başqa mənadır. Niyə? Zeyd xüsusi bir mənası var, yəni filankəsin oğludur, filan sifətə qabil filankəsin qızıdır, filankəsin atasıdır, xüsusiyyətləri var. İnsan isə məfhumu kullidir, bütün fərqlərə aiddir. Natiq, heyvanı natiqdir. Aydın oldu. Amma görürsən ki, xaricdə Zeyd elə həmin insanla heç fərqi yoxdur. İnsan elə həmin o Zeyddir. Bu da məcazidə burada, hə? Yox, burada hələ biz məcazla həqiqətən danışmırıq. Biz hələ girməmişik məcaz həqiqiyə. Biz hələ fəqət sənə demək istəyir ki, məntiqdə ki, oxumusan qəziyyə, həml iki cürədir. Bizim buradakı bəhsimiz həml zatidir, sinaidə olmayacaq. Sənə həml sinai nədə onu başa salır? Ki, müqəddimə olar, məntiqdədir ya, bunu əslində burada deməməlidir. Sadəcə məntiq bəhsini açıb ki, deyir ki, bizə məntiqdə iki dənə həml var. Biri məntiqi, biri həml zati, biri həml şai. Bunu deyəndən sonra başlar deyir ki, bildin ikisi nədir? Hə. Deyir, bundan danışmırıq ha burada, bundan danışırıq. Məsələn, Zeyd insandır. Sizə nə yazıb bundan sonra? Zeyd insandan sonra? Hə, başa. Fəma yufhəm min əhədihima qeyri ma yufhəm minəl axər. O şey ki, başa düşülür onların birindən, digəri də onların digərindən başa düşdüyümüz. İnsandan başa düşdüyümüz öz-özlüyündə. Qeyri Zeyddən başa düşdüyümüzdür, öz-özlüyündə, ayrı-ayrılıqda. Zeyddən başa düşdüyümüz, qeyri alimdən başa düşdüyümüzdür. Muhsindən başa düşdüyümüz, qeyri Seyyiddən başa düşdüyümüzdür, öz-özlüyündən. Amma vaxt ki, həml edirik, yəni çöldə demək istəyir, bunlar bir dənə şeydir. Buna da həmli şayi. İstəyirəm, həml eləyəm, yəni deyəm ki, çöldə bunlar bir dənədirlər. Bunlar məntiqdir, vəsaitdir. Aydın oldu necə? Vaxt ki, deyirəm, Zeyd alimdir. Zeyd mənası var öz-özlüyündə. Misdaqda bildilər. Aferin, mənalarda müxtəlifdirlər. Buna da həmli şayi. Həmli şayi budur. Həmli şayi budur ki, məfhumları, mənaları fərqlidir öz-özlüyündə. Amma fərdi olaraq çöldə bir dənə şeydirlər. Həmli zatı budur ki, məfhumları eynidir. Məlumdur, məfhum eyni olsa çöldə də bir dənə olacaqlar da. O ki, bir təriq oğladır. Zatidə isə həm misdaqda, həm mənada bildilər. Zatidə misdaq ona görə məlumdur. Çünki məna ki, eyni oldu, 100% çöldə bir dənə şey olmaz. Şaidə məfhum misdaq ayrıdır. Yox, şaidə məfhumları eynidir, deyil, fərqlidir. Misdaqda eynidirlər. Bunlar hamısı məntiqlərdir. Bunu görə söhbət eləməyədir bu müsənif. Qeyri, məgər ki, ennəhuma mutahaqqiqan bi vücudun vaid fil xaric. Məgər ki, illa ki, onlar bir vücudla çöldə təhaqqüq tapıblar. Vücudları, varlıqları çöldə bir dənədir. Aydın oldu ağacan? Mətləbdə qaranlıq var. Elə bir az bizim dinlər yazıb, çox rahat da yazıb. Çətin mətləb getdi. Bunları bildiniz. İndi təzdən qayıtıb bəhsi. Təzdən həmli bəhs edirik. Səhhəti səlbi zadı. Məcaz. İza ittədəhə ma tələvnah əleyh. Əgər sizə bəyan oldu, vaxt ki sizə bəyan oldu, o şey ki sizə tilv elədib, danışdıq, göstərdik sizə, əleykə sənə göstərdik. Tilavət sözü var, tələvnahu. O şey ki sizə tilv elədi, yəni bəyan elədi, danışdıq sizə, sənə yəni, əleykə səndən danışır, səndən danışır, burada səndən danışmır. Burada əleykədə səndən ondan danışır, kə ona aiddir. Fəələm, bil, ənəl məqsudə min ənə səhhətil həml əv səhhətil səl əlamətin lil həqiqə vəl məcaz. O ki, məqsədimiz ki var, bu huvəl qismül əvvəldir. Cavabdır bu. Huvəl qismül əvvəl xəbər ənədir. Deyir ki, həqiqətən məqsəd bu cəhətdən ki, həml səhihdir ya səlb səhihdir. Bu cürə ki, bunlar əlamətdir, həqiqət üçün məcazdır. Məqsəd, yəni ənəl məqsud huvəl qismül əvvəl. Bunu demək istəyir. Bunu sanki bir dənə cümlə... Bunu sadəcə
Cümlə mötəzildir. Əsl cümlə budur. Ennel maksud huval qismul avval. Ennel məqsud. Huval qismul avval. O qədər ki var, ortadakı var cümlə, sanki cümlə mötərizə kimi bəyan edir. Məqsəd həmin o birinci qism. Birinci qism nədir? Həmlə əvvəli zati. Bəs onda fəsəhhətul həml vəl huviyyə huviyyə bizə nə deməkdir? Ağacan, bir dənə məsələ sinaidir. Sən ki həml eləməklə demək istəyirsən ki, bura bax, huva. O odur. Belə deməksən də. Vaxt ki deməksən, vaxt ki həml eləyə desən ki, əsəd heyvanı muftəris, deməksən ki, huva da. Odur. Odur deməksən də. Bunu məsələ sinai ilə bilir, huviyyə. Adıdır. Həmlin başqa adıdır. Həml yəni huviyyə eləmək də. Həml də biz ki demək istəyirik, bu budur. Yəni demək istəyirik, o odur da. O odur. Bunu demək istəyirik. Həml ki var, başqa adı ki var, huviyyə, kəşf edir, təkşifu, kəşf edir, təkşifu. Dedin də, ya həml ya da huviyyə. Faili əslində hiyyədir, qayıdır bunlara. Fail əslində hiyyədir ki, qayıdır bunlara. Həml bayaqda huviyyə ki var, kəşf edir, içindəki hiyyə qayıdır ona. Hiyyə, ən vəhdətil məfhum vəl məna. Kəşf edir ki, bunların mənaları və məfhumları eyni şeydir. Vaxt ki, sən kəşf elədin ki, əsəd, heyvanı, muftəris, həmli səhihdir və həmçində səlbi səhihdir, onda sən kəşf elədin ki, əsəddə olan məna eyni heyvanı, muftərisdə olan mənadır. Heyvanı, muftərisdə olan məna eyni əsəddə olan mənadır. Bu həmin həmli zatıdır. Və huva ibarətun uxra. Bu da elə başqa bir dildədir ki, ənvad əhədihmə lil-axər. Başqa dildir ki, o bunlardan biri digəri üçün vəz olunur ki. Başqa dillə elə bil demək istəyir ki, əsəd vəz olunub heyvanı muftəris üçün. Yaxud da heyvanı muftəris vəz olub əsəd üçün eyni şey də oldu da. Başlayırsan mən istəyirəm ağacan. Seyid, mən diqqət edin, mövzu diqqət burada olsun. Ağacan, vaxt ki sən həml elədin bunu bir-birinə, huviyyə həml elədin və gördün ki, həml düzdür. Və gördün ki, səlb eləmə olmur. Düzdür? Mənası bu oldu ki, bunların ikisinin də məfhumu eynidir. İkisinin məfhumu eyni olma hansı həmildir? Hansı həmildir? Həml əvvəli zati. Həml əvvəli zatidir. Bu başqa bir təbirlə buna dedik ki, sən burada əlamət, məna həqiqini kəşf elədin də. Məna həqiqini kəşf eləmə yəni nə? Budur ki, bu həmin məna, bu həmin mənadır. Bu həmin məna, bu həmin məna. Başqa dillə desək, həmin əsəd, həmin heyvan muftərisdir. Heyvan muftəris həmin həqiqin, həmin mən vəzi kəşf elədim də onda. Mövzunları kəşf elədim. Bizə də bu lazım idi. Və huva ibarətun uxra. Bu özü bir dənə başqa bir təbirləndir ki, nədən? Vəz əhədimə lil-axar. Bu biri vəz olunub digərsin. Yəni əsəd vəz olunub heyvan muftərisdir. Bizə də bu lazım idi. Bizə də bu lazımdır ki, bilək ki, əsəd heyvan muftəris üçün vəz olunub, yəni həqiqi mənası yoxsa yox, kəşf elədik. Yəni ən vəz'in əhədihimə lil-axar, yəni ən vəz'in yox, ən vəzi əhədihimə. Muzafun iləkdir. Muzaf ilək. Ən vəz'il əhədihimə lil-axar, yəni deyir ki, heyvan muftəris həmin əsəddir, əsəd həmin heyvan muftəris. Onu deməsin. Vaxtı ki bunu deyir. Məsələn, elə mənə də bu lazımdır. Doğrudan bilim ki, əsədin əsl mənası heyvan muftəris yoxsa. Bildim ki, elə əsədin o bərabər olan mənası, musavi olan mənası, mutabiq olan mənası heyvan muftərisdir. Mənə bu lazımdır ki, ona elə özünə elə vəz deyirlər də elə. Mövzunlah elə odur da. Ağacan, mövzunlah nə idi? O ləfsi ki, onun üçün qoyulub. Yəni o ləfsi onun üçün ki, qoyulub o məna. Elə oymuş, əsl mənası oymuş. Səlb eləyə bilmiriksə... Yəni əsl mənası odur, həqiqi mənası. Kəma, necə ki, indi səlbə misabı. Kəma ənnə səhhəti səlb, necə ki, səlbin düzgünlüyü, yəni səlb eləmək mümkünsə olarsa, təkşifi kəşf edir, kəşf olunun hiyyəsi, qayıdır səhhəti səlbə. Ən xilafı zalib, bunun xilafından kəşf edir. Yəni, huviyyə deyil, həqiqi mənası deyil. Huviyyə baxışda, huviyyə yox. Məfhumları eyni deyil. Onun həqiqi mənası deyil. Məsələn, özü vurun. İza səhhə həmlül heyvanil muftəris ələl əsəd. Fərcə ki, heyvanı muftərisi həml edir əsədə. Bil həmlil əvvəli. Deyirik ki, məsələn, əsədu heyvanı muftəris həml edir. Düzdür, belə deməksin. Düzdür, yaxşı. Yəkşifu ənəl məhmul nəfsil mövzu məfhumə. Kəşf oldu ki, həmin o məhmul ki var, yəni heyvanı muftərislik, həmin o mövzunun özüdür. Həmin o əsəddir, məna zətdir.
Və huva ibarətun uxra ənvazi əhədimə lillaxar. Bu elə başqa bir dənə dildə deməkdir. Başqa təbirlə demək istəyən ki, bu onun üçün olub da, bu onun üçün olub, vəz olub da. Elə bunu demək istəyən də. Mesela bu yakış ve andan bir de şey. Nə deyim? Yani mesela bir de yakış ve annel mahmule nefsel mevzu. Sualınız hardadır, onu bilmədim. Sonra ibarətdə yakış ve annel mahmule. Hə, kəşf eləyir. Bu üzrə həm bu həmin məhmul ki var, məsələn məsələn sizin heyvan-ı muftəris, eyni ilə həmin o mövzudur. Mövzu yəni əsəddir, məna cəhətinə. Başqa dillə isə və huva ibarətun, bu özü başqa bir dildə bir şeyin digərinə vəz olması deməkdir. Yəni demək istəyən ki, elə əsəd vəz olunub nə? Heyvan-ı muftərisə. Vəz olunub, yəni mövzuları odur da. Bizə də bu lazımdır. Düzdür Seyid? Sizə qaranlıq qalan mövzu var. Xahiş edirəm, qaranlıq varsa oranı deyin. Yəni o ki bəhsə aiddir. Kəma ənəhu idə səhhə səlbul heyvanın natiq ənil əsəd bil həmlil əvvəli kəma idə hansı üzrə ki, fərz eləyək ki, səhihdir ki, heyvanın natiqli səlb eləyək, ayraq, alaq əsəddən. Belə deyək, əl-əsədu leysə bi heyvanı muftəris. Əsəd, əl-əsədu leysə bi heyvanın natiq. Əsəd heyvan natiq deyil. Belə deyək hələ, səlb eləyir də. Salibədir, qəziyyə salibədir. Əgər görək olur, mümkündür, yoxsa yox hələ. Əgər belə olsa, kəma idə qilə əl-əsədu leysə heyvanın natiqən. Belə həm düzdürsə, yəkşifu əni təqayürül məfhumi beynəhmə. Bu kəşf edir ki, demək bunların mənaları fərqlidir ki, bunu bundan ayırmaq olur. Məna eyni olsa, onunla ayıranməzsən ki. Ayırmaq olursa, demək bunun mövzunun ləhi deyil, ona vəz olmuyor. Belə bizə də bu lazımdır da. Yəni oldu məcaz. Məcaz oldu. Aferin. Bəs onda əsədi heyvanı natiqdə istifadə eləmək bir təbirlə rəzişirdə məcaz olacaq. Və huva yulazimu ədəmə və əhədihimə lil-axar. Bunun laziməsi budur ki, nəticəsi budur ki, bu ləfz o məna üçün qoyulmuyor, vəz olmuyor. Mətləb vacih oldu bura qədər? Hə? 5 dəqiqə izah verim ittiradı, mətn oxumağı gələn səvər oxuyarıq. İzah verim, 5 dəqiqə mətn oxumağa gələr. İttirad nədir? İttirad adından məlum olduğu kimi, ittirad sözü yəni şuyu, yayılmaq. Parakəndəlik, yayılmaqdır. Necə burada eləyirlər? Bu əsasən o adamın dərdinə dəyir ki, o adam ki, ya əhl-i lüğətdir, o indi dilin sahibidir, o indi dildə danışmır, ya da ki, o dildə müəyyən ləfslər bilir, onun dərdini daha çox. Bu nədir? Necə bu əlamət olur? Əgər, bunu demək istəyir, əgər ittirad olsa, həqiqidə ittirad olmasa məcazdır. Necə? Deyir, məsələn, bax, əsəd kəlməsi istəyirik bilək ki, heyvan-ı muftərisdir, yoxsa rəcül-i şucadır. Düzdür? Deyir, bax, gör, bu əsəd, bu heyvanda, vəhşi heyvanda, hər bir halda, hər bir halətdə istifadə olunur, yoxsa yox. Bu heyvan-ı muftərisi dağda görəndə, evdə görəndə, yatan halda görəndə, çiməndə görəndə, gəzəndə, buna əsəd deyirlər, yoxsa yox. Şuyusu var, yoxsa yox. Yəni, bəs onda sən axtarış aparmalısan istemalata. Görün, məsələn, görürsən, hər bir halda, hər bir zamanda, hər bir yerlərdə, moridlərdə elə ona əsəd deyirlər, yoxsa yox. Aydın oldu, deyirlər buna. Deyirlərsə, bəs onda bu onun nədir ağazan? Əsəd onun. Hə? Həqiqi mənası. Yəni, orada ittirad var, şuyu var, yəni yayılmaq var, pərakət. Yəni, bütün yerlərdə şayiədir bu. Yəni, şayi, yəni, rəvac tapıb, rəvac, yayılır. Amma yox, bura diqqət elə. Görək əsəd sözün. Seydə hər bir halda deyirik, yatan halda da deyirik, qaçan halda da, döyüşdən qaçan halda da seydə deyirik əsəd. Hə? Hər bir halda şeyləmin demirik ki, bəs onda belə çıxır ki, əsəd sözü, seydə ki deyəndə, hər halında deyilmirsə, şayi deyirsə seyiddə, ittiradı yoxdursa, demək onun üçün bu əsəd o cürə mənada məcazıdır, həqiqi deyil. Diqqət edəcəm mövzusu. Seyid, yazma. Fikrin məndə olsun, sonra soğuta qulasan, yaz. O sənə görə deyirəm. O mətləb sən qaçmasın. Mətləb qaçdır, mənası olmayacaq. Bəs onda diqqət elə, bir dəfə də deyirəm. Bəs onda o ləfz, həmin o mənada, onun hər bir fərdinə şamildirsə, o mənə kullinin, hər bir fərdinə, hər bir mistaqına, hər bir halətinə şamildirsə, istifadə olunursa, hə? Bəs onda bu onun həqiqi mənasıdır.
Amma yox, bu ləfz o mənanın hər bir mənasında, hər bir fərdində, hər bir halətində istifadə olunmasa, bəzi hallarında məcazdır. Misalı vururam bir dəfə də, diqqət elə mənə. Bax, misal vurub bunu misalı insanlandır. İnsan istəyir bilək nəyə deyirlər? Aya görə insan onun bütün fərdlərində cami olaraq istifadə olunur. Bəkirdə deyilir, insan söz düzdür. Əmirdə, Zeynəbdə, Fatimədə, hətta bağışda mənə cinsi azğınlığı olan insana da deyirlər insan. Hər bir fərdinə deyirlər. Hər bir halətində ona insan deyirlər. Və sonunda insan o mənada heyvanın natiq olan mənalarını burada cami olan heyvanın natiq həqiqi mənadadır. Amma yox, birdən deyilməsə yox. Misal var əsədə məsələn. Şir. Görək şir. Şir yayılıb bu cürə ki, hər bir halda, hər bir fərdi insanda deyirlər, yoxsa müəyyən bir fərdi insana deyirlər. Və sonra şir heyvanın, natiqin müəyyən bir fərdinə aiddir. Hər bir fərdinə aid deyil. Və sonda şuyusu yoxdur, ittiradı yoxdur. Bəs məcaz oldu. Bəs xülasə, ittirad əlamətdir, həqiqədir. Buna görə ki, axtarışla görür ki, bütün fərddə, o kulli bir şeyin, bütün fərdlərində, bütün halətlərində istifadə olunursa, sidq elirsə, aslında orada ittirad var, yəni şuyu var, yayılıb hamısında. Onlarda rəvac tapıb. Bu həqiqidir. Yox, o kulli bir şeyin bütün fərdlərinə aiddirsə, bütün hallarına aiddirsə, və sonunda orada məcazdır. Bunu kulli dedim, giriş eləyəcək gələn səfərdə müxtəsər, sonra misallarda tətbiq edəcək. Quran ayəsi ki var, xumus məsələsi ya, xumus. Xumus ayəsində qənimət sözü gəlir. Aya qənimət yalnız və yalnız hərbdən olan gələn, döyüşdən olan gələn qənimətə aid yoxsa qənimət onun başqa məna, geniş mənasıdır. Mənanı istəyir ələ gətirəndə o mövzunu hələ gətirər. Əlbəttə ki, bu ittiradın şərti budur ki, şuyu tapmaqla ayrıca vəzlər əmələ gəlməsin, müştərək ləfsə əmələ gəlməsin. Nədir? İnşallah buna gələn dərslər mən sizə izah edəcəyəm. Vəssalamu aleykum və rəhmətullah və bərəkatuhu.